Metabolik sindrom tip 2 şəkərli diabet xəstəliyi və ürək qan damar sistemi xəstəlikləri riskini önəmli dərəcədə artıran ciddi bir patolojik vəziyyətdir. Bizlər metabolik sindromu dəyərləndirərkən xəstələrdə əsasən 5 simptomu nəzərdən keçiririk. Bunlardan birincisi abdominal piylənmə dediyimiz qarın çevrəsində olan piylənmə simptomudur. Bu simptomu dəyərləndirərkən kişilərdə bel çevrəsinin 102 sm, qadınlarda isə 88 sm-dən yuxarı olması dəyərləndirilir. İkinci, acılıq qan şəkərinin 100 mg desilitrin üzərində olması və ya pasiyentdə təsdiq olunmuş tip 2 şəkərli diabet xəstəliyinin olması. Üçüncü, arterial qan təzyiqinin 130-85 mm üzərində olması və ya xəstənin antihipertenziv müalicə alması. Dördüncü, qanda triqliserid dəyərlərinin 150 mg desilitrin üzərində olması və ya xəstənin hiperlipidemiya əleyhinə müalicə alması. Və nəhayət beşinci, faydalı xolesterin dediyimiz HDL dəyərlərinin kişilərdə 40, qadınlarda isə 50 mg desilitrin altında olması metabolik sindromun 5 simptomuna daxildir. Sadaladığım bu simptomlardan üçünün pozitiv olması xəstədə metabolik sindrom diaqnozunu təsdiqləyir. Müəyyən olunur ki, metabolik sindromun ortaya çıxması genetik amillərlə, sinir humoral amillərlə, yaşam tərzi ilə, hərəkətsizliklə sıx əlaqəlidir və bizlər metabolik sindromu vaxtında aşkar edib onunla mübarizə aparmağa nəyə bu qədər önəm veririk? Çünki metabolik sindrom əgər zamanında onunla mübarizə aparılmazsa, ciddi, önəmli fəsadlarla ağırlaşa bilir. Bura daxildir xroniki böyrək çatışmazlığı, qaraciyər yağlanması, ürək qan damar sistemi xəstəliklərindən ən təhlükəli olanlar, miokard infarktı, insult, ürək çatışmazlığı, tip 2 şəkərli diabet xəstəliyi və qadınlarda polikistik over sindromu dediyimiz infertilitə və menstrual düzənsizliklə özünü göstərən ciddi ginekoloji fəsadlarla ağırlaşa bilir. Buna görə də vaxtında diaqnostika edilməsi və onunla mübarizə aparılması mütləqdir. Hər hansı bir pasiyentdə metabolik sindrom aşkarlanarsa, öncəliklə yaşam tərzi dəyişiklikləri məsləhət görülür. Bura daxildir çəkinin verilməsi. Müəyyən olunur ki, başlanğıc çəkiyə görə artıq çəkili xəstələrdə çəkinin 5-10% qədər verilməsi metabolik sindromda önəmli müsbət dəyişikliklərə gətirib çıxarır. Daha sonra gündəlik və ya həftəlik fiziki aktivliyin mütləq yaşam tərzinə daxil edilməsi. Burada gün ərzində 40 dəqiqəlik aktiv yürüyüş və ya həftədə heç olmasa 150 dəqiqədən az olmayacaq qədər tempolu yürüyüş nəzərdə tutulur. Zərərli vərdişlərdən, siqaret, alkoqol qəbulundan uzaq olmaq və gündəlik balanslaşdırılmış qidalanma. Burada önəmli olan yüksək karbonhidrat içərikli və yüksək kalorili qidaların məhdudlaşdırılması və tarazlı qidalanma rejiminə keçid. Bütün bunlarla yanaşı eyni zamanda xəstədə yüksək təzyiq varsa ona uyğun müalicənin təşkil olunması, hiperlipidemiya varsa antihiperlipidemik müalicənin təyin olunması, şəkərli diabet xəstəliyi varsa uyğun müalicə tətbiq olunması və ya xəstə buna görə müalicə alırsa, müalicənin optimallığı nəzərdən keçirilməlidir. Çəki verməyə görə isə əgər fiziki aktivlik və dieta rejimi ilə xəstələr yetəri qədər çəki verə bilmirsə, o zaman piylənmənin konservativ müalicəsi və hətta bariatrik cərrahiyyə belə məsləhət görülə bilər.